deyib gülə-gülə Şəmkirdə yaşayan bacısı gilə qonaq getmişdilər. Məqsədləri istirahət etmək idi. Qazax rayonunun Canalı kəndində yaşayan Kərimovlar ailəsi istirahət üçün Kür çayının Şəmkir rayon Dəllər Cırdaxan kəndindən keçən hissəsindəki gölə gediblər. Bu zaman evin kiçik oğlu 15 yaşlı Akşin Kərimov çimmək üçün suya atılıb. Bu zaman boğulmaq üzrə olan Akşinin xalasının həyat yoldaşı çıxarmaq üçün suya atılıb. Onun dalınca Akşinin anası 38 yaşlı Günay Kərimova, ardınca da qardaşı 20 yaşlı Nurlan Kərimov özünü suya atıb. Nəticədə nə edəcəyini bilməyən Eldəniz Cəfərov özü də boğulmaq təhlükəsi ilə üz-üzə qalıb. Qısa müddətdə ana və iki oğlu suda boğularaq dünyalarını dəyişiblər. Onların meyiti tapılıb və aidiyyatı üzrə təhvil verilib. Ana və oğlunun cansız bədənləri Canalı kənd qəbristanlığında torpağa tapşırılıblar. Atasının yanında balıq tuturdu. Bizim yanımıza gəldi. Allah bircə dəqiqə ki, uşaqlar gəlsəydi yanıma, yani gəlib çatsaydı, çıxartmışdım. Ücək. Özü də şoka düşmüş. Özüm çıxardırdım, yox onda şokda döldüm. Qız suyun üzündü, qızı çıxardandan sonra şoka düşdüm mən. Onlar tullanandan sonra şoka düşdüm. Ətrafda heç kim yox idi? Heç kəs yox idi, heç kəs. Şəhərləri sırahan çəkdirdik, Heydar Parkında, Qazağın Heydar Parkında. Mənə dedi ki, şeydi, mən deyir, əgər ölsəm deyir, yəni bu şəkil paylaşasam. Mən dedim, buna söz danışsam, mən Aif deyim, dedim, hər ölürsən. Qurban Vidadoğlu, Eygiz Abdurrahmanov, Kamran Əsiparalı, Rüfət Tağıyev, Dünya TV.